Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Tanınmış jurnalist Sərxan Kamal komaya düşüb. Milli Az Mətbuatazda istinadən xəbər verir ki, o hazırda Xətay Tibb Mərkəzinə yerləşdirilib, komatoz vəziyyətdədir. Onun insult keçirdiyi bildirilib. Vəziyyəti ağırdır. Qeyd edək ki, Sərxan Kamal İTV-də redaktordur. O, daha əvvəl bir çox media qurumlarında çalışıb.